Rusiya sülh məramlı kontingentinin Qarabağdan çıxarılması prosesi artıq 2 aydır ki, davam edir. Lakin proses tam başa çatmayıb. Onların çox az bir hissəsi hələ də Azərbaycan ərazisində qalmaqdadır. Sülh məramlılar özlərinə aid silah və texnikaları bir neçə istiqamətdə həm Goran, həm də Bərdə rayonundakı dəmir yol stansiyası vasitəsilə Azərbaycan ərazilərindən çıxarırlar. Bunu açıqlamasında hərbi ekspert Ədalət Ferdiyev deyib. O, Rus kontingentinin sentyabr ayına qədər Azərbaycan ərazilərini tam tərk edəcəyini bildirib. Sitat: Sülh məramlıların həm Xocalı aeroportu, həm də Ağdam rayonu ərazisindəki monitoring mərkəzindəki bayraqları da artıq endirilib. Bu isə o deməkdir ki, onlar artıq Azərbaycan ərazilərində heç bir funksional vəzifələr yerinə yetirmirlər. Yalnız özlərinə aid olan silah, texnika və avadanlığın son hissələrini çıxarmaqla məşğuldular. İmumilikdə isə Azərbaycan və Rusiya rəhbərlikləri arasında əldə olunan razılaşmaya əsasən, bu proses sentyabr ayının sonuna qədər yekunlaşmalıdır. Ərazidə baş verənlər, rusların intensiv şəkildə Azərbaycanı tərk etməsi onu göstərir ki, proses daha əvvəl yekunlaşa bilər. Statın sonu.